İlham Əliyevlə Paşinyanın Brüssel görüşü barədə rəsmi açıqlama. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Dekabrın 15-də Brüssel şəhərində Avropa İttifaqı və Şərq tərəfdaşlığı ölkələri arasında zirvə görüşü keçiriləcək. Həmin görüşdə Prezident İlham Əliyev də iştirak edəcək. Yeni Sabah az xəbər verir ki, bunu AzTV-yə açıqlamasında Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. O bildirib ki, orada həm ailə Azərbaycan arasında müxtəlif sahələrdə həyata keçirilən layihələr, həm də əməkdaşlıq perspektivləri müzakirə olunacaq. Eyni zamanda belə formatlarda bir qayda olaraq çox sayda iki tərəfli görüşlər keçirilir. İstisna deyil ki, digər beynəlxalq qurumların rəhbərləri ilə görüşlər olacaq. Həmçinin AY Prezidenti Charles Michelin təşəbbüsü ilə sammit çərçivəsində Prezident İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüşün keçirilməsi nəzərdə tutulub. Azərbaycan dövləti hər zaman danışıqlar prosesinə hazırdır, məsələlərin həllinə yönəlik siyasət həyata keçirir. Son aylarda da müxtəlif formatlarda çoxsaylı görüşlər keçirilib və hesab edirik ki, bu da çox vacib görüşlərdən biridir. Azərbaycanın post-münaqişə reallıqlarını öz mövqeyini bir daha çatdırması üçün əlverişli imkan olacaq. Heydər Əliyevin Zəngəzurla bağlı sensasiyon çıxışı. Heydər Əliyevin Zəngəzur və Naxçıvanın bir hissəsinin Ermənistana verilməsi ilə bağlı tarixi çıxışından parça ümummilli liderin anım günündə sosial şəbəkələrdə yenidən gündəmə gətirilib. Axaraz xəbər verir ki, çıxışda Heydər Əliyev işğal planını və torpaqlarımızın ermənilərə verilməsini tarixi detallarla çox aydın şəkildə izah edir və bir çoxları üçün sensasiya sayıla biləcək faktlar açıqlayır. Mehri rayonunda Böyük Nüvədi kəndi var. Çox minlik əhalisi olan bir kənddir. Sırf azərbaycanlıların kəndi də Arazın qırağında indi Ermənistanın olan Mehri rayonunun Naxçıvanla Azərbaycanın böyük torpağı arasındakı ərazində yerləşir. Həmən bu nüvədi kəndi ermənilərə 1929-cu ildə verilibdi. Qədim çox böyük ənənələri olan kənddir. Nüvədi kəndinin əhalisi də çox dəyanətli insanlardır. Onlar hətta Ermənistanın ərazisindən azərbaycanlıların əksəriyyəti çıxarıldığı halda 1991-ci ildə mənim xatirimdədir, nüvədidən çıxmırdılar. Onları sonra zorla oradan çıxardılar, gətirdilər Zəngilanın Vecnəli kəndinin yanına, onlar orada çadırlarda yaşayırdılar. Onlar çıxmırdılar, mübarizə aparırdılar. Onları oradan çıxarda da bilmirdilər. Sonra onlar bir neçə dəfə Naxçıvana gəldilər, mənim yanıma məndən imdad istədilər. Amma mən özüm Naxçıvanı çox çətinliklə qoruyurdum, onlara nə edə bilərdim? Buna baxmayaraq, mən vertolyot vasitəsilə onda bizim bu imkanımız vardı, bir neçə dəfə Zəngilan rayonunun Vecnəli kəndinin yanında yerləşən çadırları o nüvədlilərin yanına nümayəndələr göndərdim, müəyyən yardımlar göndərdim. Onlarla əlaqə saxlayırdı. Yəni, təkcə Baxçıvanın torpaqları yox, Azərbaycanın başqa ərazilərindən də torpaqlar sonrakı dövrlərdə təəssüflər olsun ki, əldən gedibdir. İndi bizi Naxçıvanın Ayran-Dəmir yolu ilə 40-46 km məsafə Ermənistanı İrana bağlayan məsafə, hətta Zəngəzur Ermənistana verilən zaman da o qədər deyildi. Biz xəritələrə baxdıq, dünən o məsafə təxminən 10 km olubdu. Amma sonra o tərəfdən Naxçıvana daxil olan kəndlər alınıb, bu tərəfdən, yəni Zəngilandan o vaxt Zəngilan deyildi, Cəbrayıl qəzası hesab olunurdu, torpaqlar kəndlər alıb. Ermənistana qataraq 10 kilometrlik məsafəni indi 46 kim ediblər, ümummilli lider hökumət üzvləri, par rəsmiləri və bəzi deputatların da iştirak etdiyi toplantıda bildirir. Xan kəndidə mümkün görüş bütün qondarma qurumların ləğvi əvəzində Bakı. Hər şey bu cür qala, bu cür davam edə bilməz, əks halda biz yeni status-quo ilə üzləşə bilərik. Yadaşımızdan çıxıbmış 1991-ci ilin 10 dekabrında ermənilər sən demə Qarabağda saxta müstəqillik referendumu keçiriblərmiş. İndi isə 30 il əvvəlki o günləri köks ötürərək xatırlayırlar. Qarabağa qayıtmış köçmən erməni icmasının rəhbəri Araik Arutyunyanın hələ də özünü parlament spikeri kimi təqdim edən Artur Tavmasyanın, eləcə də Xarici İşlər Nazirliyinin bu mənasız təqvimlə bağlı müraciətləri yayılıb. Ənənəvi sarsaq cümlələrdir. Artıq yaralıdır, amma heç vaxt Azərbaycanın tərkibində olmayacaq mübarizə davam edir və s. içi boş bəyanatlar olsa da ermənilərin əhval-ruhiyyəsinin göstəricisi kimi diqqət çəkir. Arutyunyan müraciətində isə bəzi məqamlar var. O, Rusiya prezidentinə təşəkkür edib və sülh məramlıların artsaqda mövcudluğuna təminat verilənə və sülh məramlı qüvvələrə ehtiyac aradan qalxana qədər bölgədə qalmasının vacibliyini bildirib. İcma rəhbəri müraciətdən anlaşılır ki, qanunsuz silahlıların bölgədən çıxarılması barədə 10 noyabr razılaşmasını yerinə yetirmək fikrində deyirlər. Təhlükəsizliyin təmin edilməsi üçün müdafiə ordusunun imkanlarını ardıcıl inkişaf etdirilməliyik. Son bir ildə artıq müəyyən nəzərə çarpacaq işlər görülüb, ildən ilə biz öz təhlükəsizlik mexanizmlərimizin effektivliyini artıracağıq. Daha bir erməni rəhbəri Bəylərianın sözlərinə görə isə Qarabağa Ermənistandan səfərlərin Azərbaycana heç bir dəxli yoxdur. Gözdən əlil olan keçmiş ombudsman indi yəqin həm də ağlını da itirib ki, keçib getdikləri yolun koridor kimi istifadə etdikləri şəhərin Azərbaycana məxsus olduğunu unudub.
Bu bəyanatlardan həm də o aydın olur ki, bir neçə ay əvvəllər müqayisədə ermənilər biraz arxayınlaşıb, Rusiya sülh məramları güvənləri artıb və bu səbəbdən dilləri də uzanıb. Ermənilər məskunlaşmış ərazilərlə bağlı Bakının yaxın illər üçün hansı həll planı olduğu haqda bilgi yoxdur. Xankəndinin dəmir yolu xətti çəkmək barədə qərarlılıq yaxşı halda. Zəngilandan başlayan Ağbənd yolunda da tez bir zamanda görülən işlər adamı sevindirir. Amma gizlətmirəm bir Qarabağlı orada məskunlaşacaq vətəndaş kimi məni Zəngəzur dəhlizinin taleyindən daha çox Xankəndi ilə bağlı həll planları düşündürür. Bakının bununla bağlı hansı proqramı təklifləri varmı, bundan sonra nə olacaq? Suallar var. Dövləti təntitmək, bəs Xankəndi nə oldu kimi mənasız suallarla işim yox. Hamı başa düşməlidir ki, 30 illik münaqişənin nəticələrini 100 illik erməni düşmənçiliyini aradan qaldırmaq asan iş deyil. Tərəflər bu iş üçün ilkin olaraq 5 il zaman götürüblər və sülh məramlılar dəvət edilib. Bəlkə də daha 5 ildə lazım olacaq, bu barədə də düşünmək və qərar vermək lazım gələcək. Amma razılaşaq ki, hər şey bu cür qala, bu cür davam edə bilməz. Əks halda biz yeni status-quo ilə üzləşə bilərik. Bəs nə ola bilər? Bəzi mümkün variantları sadalamaq riskini üzərimizə götürsək, birincisi, Ermənistan və Qarabağın erməni icması Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. İlk addım atılarsa, bundan sonra Bakı ermənilərin təhlükəsizliyinə tam təminat verməlidir. Erməni icması ilə heç bir vasitəçisiz danışıqlar başlaya bilər. Qanunsuz silahların yığılması və ya könüllü təhvil verilməsi ilə eyni zamanda Azərbaycan 44 günlük müharibədən sonra Qarabağ ərazisində qanunsuz silahlı birləşmələrdə olmuş şəxslərin məsuliyyətə cəlb edilməyəcəyinin razılaşdırılması da mümkündür. Azərbaycanın bütün dövlət strukturlarının bərpası buna paralel olaraq qanunsuz erməni strukturlarının ləğvi üçün qrafik tərtib edilməsi də mümkün variantdır. Ermənilərin qondarma qurumları demontaj edildikcə onu Azərbaycanın qanuni strukturları əvəz edə bilər. Ermənilərə yeni dövlət strukturlarında nə qədər kadr kvotası verilməsini də müəyyənləşdirmək olar. Ermənilərin 5 il ərzində Azərbaycanın hansı dövlət strukturlarında işləyə bilməyəcəyi dəqiqləşdirilərək qanunlaşdırıla bilər. Ermənilərin Azərbaycanın istənilən şəhərində təhsil almaq hüququ tanınaraq tədricən Ermənistanın təhsil sistemindən tam ayrılması proseduru razılaşdırılmalıdır. 2 il sonra erməni əhalisinin tam siyahlaşdırılmasının aparılacağını elan etmək Azərbaycan ərazisində yaşayan bütün etnik xalqlara tanınan hüquqların ermənilərə də aid olacağı öhdəli götürmək. Hətta məsələnin necə həssas olduğunu nəzərə alaraq konstitusiya düzəlişində Qarabağda yaşayan ermənilər bölümü əlavə etmək mümkün variant kimi nəzərdə keçirmək olar, davam etmək də olar, amma uzatmağa da gərək yox. Əlbəttə Qarabağda məskunlaşmış ermənilərin yenidən bizə dil uzatdıqları vaxtda bunları düşünmək qəribə, hətta fantastika kimi görünə də bilər. Amma ermənilər atılıb düşəcəklər də sakitləşəcəkdir. Ermənilərin biraz ağıllı başları yaxşı anlayırlar ki, artıq 30 il əvvəlki dövr deyil, 3 il əvvəlki zaman heç deyil. Təkcə Qarabağda deyil, bölgədə hər şey dəyişir. O səbəbdən gecdiz bizim dediklərimizə gələcəklər, Bakı buna mümkün həll variantları ilə hazırlaşmalıdır.